Müdafiə Nazirliyində 143 milyonluq yenti iddiamı ilə mühakimə edilən general Nizami Məmmədov və qoşunların maliyyə xidmət rəislərinin növbəti məhkəməsi keçirilib. Bakı Hərbi Məhkəməsində davam edən iclasda yenə müdafiə tərəfinin vəsadətləri müzakirə edilib. Bundan əvvəl isə şahid qismində təkrar dindirilməli olan polkovnik Rafail Xələfovun məhkəməyə gələ bilmədiyi elan edilib. Xələfov vəkil vasitəsilə göndərdiyi ərizəsində bir neçə gün əvvəl koronavirusa yoluxduğunu yazıb. Bunu təsdiq edən həkim rəyidə sənədə əlavə edilib. O, sağaldıqdan dərhal sonra hakim qarşısına çıxarılacaq. Məlumat üçün bir daha xatırladaq ki, Rafail Xələfov cinayət baş verən dövrdə Nizami Məmmədovun rəisi olduğu Maliyyə və Büdcə İdarəsinin Nəzarət Təftiş Şöbəsinin rəisi işləyib. 143 milyonluq yentiyə görə 19 ay həbsdə olub, sonradan onun qətimkan tədbiri dəyişdirilərək azadlığa buraxılıb. Hazırda Dövlət Təhlükəsizliyi Xidmətində istintaqı davam edir. Nizami Məmmədov və birgə ittiham olunduğu zabitlər Xələfovun ifadəsini ziddiyyətli hesab edir, onun dedikləri ilə razılaşmırlar. Bu əsasla məhkəmə onun təkrar dindirilməsinə qərar verib. Prosesin davamında təqsirləndirilən polkovnik Cəlal Kazımov çıxış edərək Ali Hərbi Məktəbdə onun adına yazılmış 423.109 manat yenti ilə razılaşmadığını deyib. Polkovnik bu məsələnin kökünə enmək üçün təkrar məhkəmə mühasibatlıq ekspertizasının keçirilməsini istəyib. Onun vəkili də əlavə edib ki, 2017-18-ci illərdə Ali Hərbi Məktəbin büdcəsində göstərilən qədər kənarlaşma olmayıb. Sədrliyə edən hakim Fikrət Əliyev vəsadəti qismən təmin edib. Qismən ona görə ki, ekspertiza keçiriləcək, amma Cəlal Kazımov özü iştirak etməyəcək. Onun bu istəyi əsaslı sayılmayıb. General Məmmədovun vəkilinin eyni cinayətə görə başqa icraatda mühakimə edilən polkovnik leytinant Rəşad Məlikzadənin şahid kimi təkrar dindirilməsi vəsadəti isə rədd edilib. Məhkəmə belə qənaətə gəlib ki, onun yenidən dindirilməsi iş üçün əhəmiyyət kəsb etməyəcək. Proses gələn həftə davam edəcək.